Son günlər Hadrut istiqamətində, Xocavəndin dağlarında və Şuşa yaxınlığındakı kəndlərdə təxribat törətmək istəyən xeyli sayda düşmən hərbiçisi ələ keçirilib. Bu haqda kanalımızda videolar yayımlamışıq. İndi isə erməni mediası bu görüntüləri yayaraq iddia edir ki, buralar Azərbaycan əskərlərinin postlarıdır. Ərazinin hansı istiqamətdə olduğu haqda heç bir açıqlama verməyən düşmən mediası ərazidə xeyli sayda ərzaqın və müxtəlif ləvazımatların olduğunu göstərir. Erməni tərəfi iddia edir ki, bu yüksəklik çox soyuq olduğundan Azərbaycan əskərləri ərazini tərk ediblər. Videodan da görünür ki, qarın içindəki ərzaqlar və ləvazımatlar ordumuza məxsusdur. Təəssüf ki, video haqqında əlavə heç bir ətraflı məlumatımız yoxdur. Ordumuzun hər hansı kəşfiyyat xarakterli mühasirəyə almağa görə ərazini tərk etməsi də ola bilər. Kanalımızı izləyin, abunə olun ki, ətraflı növbəti videolarda açıqlama verəcəyik.